Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Göyçək ləqəbi ilə şov biznesdə məşhurlaşan rəqqasə Fatimə Fətəliyeva 24 illik arxiv fotosunu üzə çıxarıb. Big.az bizim mediaya istinadən xəbər verir ki, qızı Aydan ilə 1998-ci ildə çəkilən fotosunu paylaşan rəqqasə kövrək postu ilə diqqət çəkib. Bu fotoda Aydanımın 4 yaşı tamam olmuşdu. İndi isə özü anadır. Allah hamının balasını sağlasın deyə Fatimə paylaşımına şərh yazıb. Qeyd edək ki, Fatimə Fətəliyevanın qızı Aydan 3 il əvvəl Əkbər adlı şəxslə ailə qurub. 2 il əvvəl isə cütlüyün oğlu dünyaya gəlib. Fatimənin qızı Aydandan başqa Hüseyin adlı oğlu var. Fatimə Fətəliyeva Xəyal adlı bəylə 16 ildir evlidir.